dünyaları yaradan, baxışlara genişlik veren, fikirlere derinlik veren, dil yaradıp niyet edindiren Allah'ın adıyla yadıyla, dil yaranıp niye diye, bu yoldan yetmeye gedim, bu köhne beyinle kal, niye kalım? Bu yolda dayan, niye dayanım? Bu niyedir ki insanları ovuca yetirer ve o yere yetirer ki beşer eli satabilmez. Beşerin, beşerden artıklığı onun üstündürücü odur ki niye diye hedef ola, onun dalıca gide ve ahiret satar. Ben bugün çok sevinirim. Geniş baxışlıdır, dərin fikrini təzəlik gətirəndir, ehsaslıdır və gözəl salır gitarı. O küflər demişkən dilləndirir və danışdırır. Mən bu şeiri hədiyə edirəm, ithaf edirəm apara, Qızıl Azərbaycandan, Zəngandan və orada Uşaqma kəndindən gəzizlərimiz də buradadır. Burada hediye edirəm apara ve orada bilirler ki baba təzəliyi biz de duyuruq, biz de banki neçə illərdir musiqimizdən, dilimizdən, ədəbiyyatımızdan dalınırmışıq. Amma ürəyimizdə gəzir yeri var, Azərbaycan musiqisi bizim qanımızdadır, öz əlimizdədir. Gitarla Türk belə ahəng çalır ki, adamın sümükləri saza gəlir. Həzz edirəm görəndə gitarın etibarı, həzz edirəm eşitcək gitarın etibarı. Sallam yada çalanda asarın etibarı. Bu yam yaşıl baxışlı, görkəmlidir, dəcərli. Dünyaya vermərəm mən idarın etibarı. Bir gün var ki min ilə dəyən, bir gün Hüseynə. Ay Hüseynə, heydaş, günümüz min bu min illərə dəyən günlərdəndir. Yaşasın Türkiyədə, Türk qalbi, yaşasın Azərbaycan. Çalın bir dənə gözəl. Thank you.
sadece fotomuzu ver. Ben telefonu kaçıracağım. Yaxşı. Ver o şu, veriniz oraya telefonu. Telefonu kurmadın oraya. Yok, bu telefonu. Sen şey burası.